Bugünləri gördüyünüz bu tankı Azərbaycan Silahlı Qüvvələrinin əsgər və zabitləri azad etdiyi torpaqlarda düşmənlərimiz qoyub qaçdığı texnikadır ki, bunu da könüllülərdən ibarət dəstənin tankçısı və əsgərləri qənimət kimi götürmüşdür. Bundan başqa qeyri tank da var, onu da qənimət kimi götürmüşdür. O da səngərdədir. Və Azərbaycan əsgərinə, bu torpaqları azad eləyən Azərbaycan əsgərinə, Azərbaycan zabitinə, Ali Baş Komandanına eşq olsun. Eşq olsun. O cümlədən bizə də Allah Taala ömür versin ki, bu qələbəni görək. Biz də onların içindəyik. Ancaq bizim zəhmətimiz onların zəhmətindən azdır.